Salam değerli izleyiciler. Qəbələ şəhərinin Zalağan qəsəbəsində 20 sot, 24 sot torpaq sahəsi satışa çıxıb. Bütün ətraf hamısı dağ mənzərəsidir. Qış fəsli olduğu üçün yaşıllıq məlumdur ki, yoxdur. Deməli, burada məsələ nədir? Burada kvadrat formada 24 sot torpaq sahəsidir. 3 sot, 4 sot, 5 sot. Kim nə qədər deməli torpaq sahəsi istəsə buradan verə bilirik. 1 sotun qiyməti 2000 manatdır. Çıxarış var. Bütün kommunallar mövcuddur. İnternet xəttinə kimi işığı, qazı, suyu hər bir şey var. Yəni istənilən hissəsindən 3 sotdan az olmamaq şərtindən satışı mümkündür. Mən belə deyərdim ki, Qəbələ şəhərində sənəddir ən ucuz, yəni təcili bir satışdır, ən ucuz variantdır. Yəni ətrafda yaşayış da var, evlər var. Gördüyünüz kimi. Ciddi şəxslər bizlə əlaqə saxlasın. Ümumi obşi sahəni götürən şəxsə yaxşı endirim də olacaq. 3 sot, 4 sot, 5 sot istəyən şəxslər, yəni qiyməti 2000 manatdan təklif olunur. Yenə də endirim olacaq. Təcili satışdır. Yəni ən ucuz bu dəqiqə əlimizdə olan torpaq sahəsidir. Aşağıdakı nömrələrlə əlaqə saxlayın. Daha ətraflı məlumat verək.